Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli barəsində həbs qəti imkan tədbiri seçilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan AXCP sədri Əli Kərimli barəsində Sabah rayon məhkəməsində təqdimatına baxılıb. Məhkəmə onu barəsində 2 ay 15 gün müddətinə həbs qəti imkan tədbiri seçib. Əli Kərimliyə Cinayət Məcəlləsinin 278.1 hakimiyyəti zorla ələ keçirməyə, dövlətin konstitusiya quruluşunu zorla dəyişdirməyə yönələn hərəkətlər maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və partiyanın rəyasət heyətinin üzvü Məmməd İbrahimli barələrində aparılan araşdırma çərçivəsində Dövlət Təhlükəsizlik Xidmətində dindiriliblər. Onların evində axtarış aparıldıqdan sonra Dövlət Təhlükəsizlik Xidmətinə aparılıblar. Məlumata görə Əli Kərimlinin və Məmməd İbrahimin evindəki axtarış və dindirilmə Ramiz Mehdiyevin Dövlət Təhlükəsizlik Xidmətində istintaq olunan cinayət işi ilə əlaqədardır. Xatırladaq ki, Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev Cinayət Məcəlləsinin dövlət hakimiyyətini ələ keçirməyə yönələn əməllər, dövlətə xəyanət və cinayət yolu ilə əldə edilmiş əmlakı leqallaşdırma maddələri ilə ittiham olunur.